Selamu aleykum ve rahmetullahi ve berekatuhu. Havaricilerin hükmü, yani Havaric firkasının hükmü, onlar Müslümandı yoksa kafir. İhtelefel ulema fi hükmü Havaric. Alimler ümmetle aziz Müslümanlar Havaricilerin hükmü hakkında ihtilaf ediblər. Bir neçə görüş hasıl olub. Bir grup alimler deyiblər ki, Havaricilər kafirdir. Yani Havaric firkasının hükmü kafirdir. Onlardan məsələn İmam el-Buhari rahimehullah və həmçinin İbnül Arabi bu görüşdədirlər ki, xavaricilər kafir firqəsidir. Və bunlar əsaslanıblar hansı hədisə? Yamruquna minəddin. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, onlar dindən çıxacaqlar ox yayından çıxdıqları kimi. Həmçinin xavaricilər özlərinə müxalif olanları təkfir etdikləri üçün onlar küfür sözünə daha haqlıdırlar. Yəni kafir sayan alimlər həmçinin dəlil gətirirlər ki, onlar özlərinə müxalif olanlara kafir dedikləri üçün küfür, kafir sözünə özləri daha haqlıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bir müsəlman qardaşını kafir deyərsə və o kafir olmazsa, o söz qayıdır onun özünə. Yəni, bu qrup alimlər deyiblər ki, xavaricilər kafirdir. Və bir qrup alimlər deyiblər ki, xavaricilər kafir deyil, müsəlmandılar. Və huva qavlul cümhur. Və bu, cümhur alimlərin qavludur. Cumhur alimlər, əksəriyyət alimlər deyiblər ki, xavaricilər müsəlmandır. Və bir qrup alimlər deyiblər ki, xavaricilərin hökmündə nətəvaqqaf, dayanırıq, yəni hökm vermirik. Və bu, İmam Əhməddən bir rivayətdir. İmam Əhməddən rivayətlərin birində gəlib ki, İmam Əhməd xavaricilərin hökmü haqqında susardı. Yəni, nə kafir deyərdi, nə müsəlman deyərdi. Lakin racih, yəni bu əqvallar idi, racih daha üstün rəy odur ki, onların hökmü müsəlmandır. Xavaricilər kafir deyillər, müsəlmandılar. Nəyə əsasən? Li qavli Ali radiyallahu anhu. Əli ibn Əbi Talib sözünə əsasən minə şirki farru. Onlar şirkdən keçdilər. Onlar şirkdən çıxdılar. Onlar şirkdən qaçdılar. Bu sözə əsasən. Və İmam Ali radiyallahu anhu bu sözü deyəndə onun zamanında olan sahabələrdən heç bir Əli ibn Əbi Talibə etiraf etmədi. Və İmam Əli radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərini, xavaricilər haqqında hədislərini daha yaxşı bilənlərdən idi. Və İmam Əli deyəndə ki, minə şirki fərru, onlar şirkdən qaçdılar, onun vaxtında olan sahabələrdən heç bir insanlar buna etiraz bildirmədi. Və alimlər də deyirlər ki, bir növ fəyəkunu icma'an, bir növ sahabələr yekdil rəydə idilər ki, yəni xavaricilər müsəlmandır. Və bu, ən üstün olan rəydir. O ki, qaldı Peyğəmbər sallallahu aleyhi ve sellemin bu sözünə, yəmruquna minəddin, yəni onlar dindən çıxacaqlar, bu hədisin mənası odur ki, yaxrucuna minəssunnə, onlar sünnədən çıxacaqlar, yəni sünnədən çıxıb bidətə daxil olacaqlar. Bu da o hədisin mənasıdır. Və bu qısa, yəni xavaricilərin hökmü haqqında yəni xatırlama idi və Allah təbarəkə və təala istəyən bir eşidənlər üçün faydalı olsun. İhlasla.com saytı tərəfindən təqdim olundu.